Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımızı region xəbərləri ilə davam etdiririk. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə anonslarla tanış olaq. Qarabağda həyata keçirilən iqtisadi layihələr müzakirə olundu. Qubadlının Mahmudlu kəndi ərazisində silah-sursat aşkarlandı. Düşmənin gizli tələsindən daha bir nəfər xəsarət aldı. Torpaq qanunvericiliyinin tələblərini pozan 584 fakt aşkarlandı. Əcnəbi narkotacirdən onlayn yolla narkotik alan şəxs saxlanıldı. Nə qədər narkotik vasitə götürüldü? Haqqında müxtəlif rəvayətlər danışılan, amma sirri hələ də tam açılmayan Göyəzən dağından reportajımız var. Və təfərrüatıyla, Şuşada İdarələr Arası Mərkəzin İqtisadi Məsələlər üzrə işçi qrupunun iclası keçirilib. İclasda işğaldan azad edilən ərazilərdə məskunlaşacaq əhalinin məşğulluq imkanlarının genişləndirilməsi, məşğulluq yönümlü iqtisadi inkişaf siyasətinin davam etdirilməsi müzakirə olunub. İqtisadiyyat Nazirinin birinci mavini işçi qrupunun rəhbəri Elnur Əliyev bildirib ki, ölkə başçısının tapşırıqlarına uyğun olaraq işğaldan azad edilən ərazilərin inkişafı istiqamətində kompleks proqramlar, geniş miqyaslı bərpa tədbirləri, o cümlədən infrastruktur layihələr icra olunur. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov isə qeyd edib ki, azad olunan ərazilərə köçürülən əhalinin məşğulluğunun təmin edilməsində dövlət və özəl müəssisələr tərəfindən xüsusi yanaşma tətbiq olunur. İşçi qrupun digər üzvləri təmsil etdikləri qurumlar tərəfindən bu sahədə görülən işlər barədə məlumat veriblər. İqtisadi məsələlər üzrə işçi qrupunun üzvləri Şuşada həyata keçirilən layihələrlə tanış olublar. Regionun yaşıl enerji zonası elan olunması, bu ərazilərdə ekoloji təmiz texnologiyaların geniş tətbiqinə, hidroenerji potensialından istifadə istiqamətində kiçik su elektrik stansiyalarının bərpasına özəl investisiyanın cəlb edilməsini sürətləndirəcəkdir. Ümumi gücü 39,5 MW olan 10 kiçik su elektrik stansiyasının bərpasına özəl investisiyaların cəlb edilməsi üçün potensial investor seçiminə dair investisiya müsabiqəsi yekunlaşmışdır. Hazırda aidiyyatı qurumlarla işlərin təşkil istiqamətində iş aparılır. Ümumilikdə qeyd edim ki, aidiyyatı qurumundan verilən məlumat əsasən bərpa və quruculuq məqsədi ilə yer təkindən istifadə ilə bağlı 7 icazə sənədi verilmiş, 5 icazə sənədinin verilməsi ilə bağlı sənədlər hazırlanır, 22 icazə sənədinin isə verilməsi planlaşdırılır. Vətən müharibəsində Şuşa da daxil olmaqla ərazilərimizin 20% hissəsini 30 ili işğaldan azad etdik. Rəşadətli ordumuz düşmənin başına sözün əsl mənasında o dəliyərək bizə zəfəri yaşatdı. Düşmən isə öz xislətinə uyğun tam 44 gün fasiləsiz olaraq yaşayış məntəqələrimizə mülki insanların üzərinə mərmi yağdırırdı. Əsas hədəf isə Tərtər idi. Bu rayonun ərazisinə 17 mindən artıq mərmi atıldı. Böyük dağıntılar oldu, amma heç kim evini tərk etmədi. Hamı ordumuza mənəvi dayaq oldu. Ordumuz isə onları zəfər xəbəri ilə sevindirdi. Əməkdaşlarımızın Tərtərdən hazırladığı reportajı izləyək. Tərtərdə ilk mərmilər vətən müharibəsinin birinci günü, sentyabrın 27-sində səhər saatlarına partladı. Rayonda partlayış səsləri tam 44 gün, gecə-gündüz eşidildi. Hədəf mülki insanlar və infrastrukturu idi. Bəzi günlər 2000-dən də çox olmaqla, ümumilikdə Tərtərə 17000-dən artıq mərmi atıldı. Nəticədə rayonun 63 sakini yaralandı. Biri məktəbli olmaqla 16 nəfər həyatını itirdi. 60-a yaxın yaşayış evi dağıldı. 6000-dən artıq tikiliyə ziyan dəydi. Gördüyünüz bu ev 44 günlük vətən müharibəsində ermənilərin hədəf alaraq dağıtdığı evlərdən biridir. Vətən müharibəmizin lal şahidi olan bu eksponat 44 günlük vətən müharibəsində ermənilərin xalqımıza qarşı nələri törətdiyini gələcək nəsillərə çatdıracaq. Tərtər sakini Emin Quliyev deyir ki, o günləri xatırlamaq belə dəhşətlidir. Hər gün kəndlərdən, şəhərin fərqli ünvanlarından gələn dağıntı xəbərləri gəlirdi. İkinci Dünya müharibəsindəki Stalingradı xatırladırdı Tərtər. Hər mərmi partlayışı rayonun simasını bir az da dəyişdirirdi. Hətta belə deyək, biz bir anlıq olsun belə hansı məsafəyə düşdüyü, hansı əraziyə düşdüyü onu baxmağa biz vaxt tapa bilmirdik ki, çünki hər tərəfdən atəş səsləri gəlirdi, bomba partlayışları gəlirdi, şəhid xəbərləri gəlirdi, mülkülərin zərər çəkməsi gəlirdi, evlərin uçması, yanması, bunlar hamısı çox böyük bir dəhşət, bir mənzərə idi.
Düşmənin hədəfləri arasında məktəblər, uşaq bağçaları, ticaret obyektləri, evlər, istehsal müəssisələri, hətta qəbirsanlıqlar da vardı. Məqsəd isə insanların əzmini qırmaq, onlarda inamsızlıq yaratmaq idi. Amma buna nail ola bilmədilər. Tərtər sakini Elza Aslanova deyir ki, ev eşiyimiz, yurdumuzu tərk etməyə haqqımız yox idi. Bizim milli ordumuz güclüydü. Sadəcə biz mənəvi dəstək dururduq o insanlara. Bizim onlar bilirdilər ki, onların arxasında duran ana bacılar var burada. Biz zəfər qazanmalıydıq. Biz haqq yolundaydıq. Qəmbər Əsədov müharibə zamanı Tərtərdə yaralanan 63 mülki şəxsdən biridir. Həmin vaxt xəstəxanada təcili tibbi yardım avtomobilinin sürücüsü kimi iş başında olub. Ermənistan silahlı qüvvələrinin atdığı mərmilərdən biri onun yanında partlayıb. Saat hardasa 11 idi səhər-səhər. Və mən maşından gedəndə düşdü, yaxınlığıma düşdü. İş mən bilmədim ayağıma partı. Yer göç tirəddə. Sonra maşın özü dayandı. Bir maşına baxanda baxdım ki, ayağım yox. Baş yoxdur. Vətən müharibəsindən dərhal sonra Tərtərin də yaraları sarındı. Dağıntılar aradan qaldırıldı. Yeni evlər inşa olundu. Amma hər bir Tərtərli həmin günlərin nişanəsini öz ürəyində, beynində, xatirində yaşadır. Həmin cinayətlərin əşyai dəlilləri də qorunulur. Tərtər Tarix Diyarşünaslıq Muzeyi. Muzeydə fərqli dövrlərə əhatə edən 2000-dən artıq eksponat sərgilənir. Amma muzeyə gələnlərin diqqətini başqa bir məkan çəkir. Muzeyin çölündə, açıq hava altında sərgilənən bu raket hissələri. Bəli, 44 günlük vətən müharibəsində erməni hərbi birləşmələri Tərtəri bu qadağan olunmuş raketlərlə hədəf almışdılar. Bu eksponatlar əslində haqq savaşımızdan geriyə qalan acı xatirələrin nişanələridir. O zaman yaşanan reallıqlar bugün eksponata çevrilib. İstər xarici qonaqlar, istər ölkə vətəndaşları hardan gəlməsindən asılı olmayaraq hər zaman ən çox insanların diqqətini bu muzeyimizin həyətində sərgilənən eksponatlarımız diqqətini daha çox çəkir ki, bu eksponatlar erməni vəhşiliklərinin sübutudur və insanlar daha çox bundan həqiqətən mi bu Tərtər rayonuna atılıb da, həqiqətən mi mülki insanları hədəfə tutulmuşdur. Yəni bu onların əyanı sübutudur. Bəli, bu eksponatlar erməni terrorunun sübutudur. Bizim cavabımız isə döyüş meydanında oldu. Düşmən cəmi 44 günə ordumuzun qarşısında diz çökdü. Elnur Tofiq, Elmin İsfəndiyarov, Rauf Məmmədov, ASTV Xəbər. Ermənistanın daha bir mənfur əməli torpaqlarımızın minalanmasıdır. İşğal dövründə ərazilərimizdə minlərlə mina bastırılıb. Torpaqlarımız azad ediləndən sonra bu minalar əsas təhlükə mənbəyi kimi qalıb. Bugün daha bir vətəndaşımız mina partlayışından xəsarət alıb. Hadisə ötən gecə saat 1 radələrində Tərtər rayonunun Bursunlu kəndi ərazisində baş verib, örüş yerinin yaxınlığında fərdi təsərrüfatına aid heyvanlarını axtararkən baş verən hadisə nəticəsində 1999-cu il təvəllüdlü Əli Ağalarov sağ ayağının travmatik amputasiyası xəsarəti alıb, hazırda vəziyyəti orta ağırdır, müalicəsi xəstəxanada davam etdirilir. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, digər zəruri prosessual hərəkətlər aparılıb. Qubadlıda isə silah sursat aşkar edilib. Daxili İşlər Nazirliyinin məlumatına görə rayonun Mahmudlu kəndi ərazisində yerləşən yarım tikilidən bir qumbara atan, bir avtomat, 5 qumbara, patronlar və digər sursatlar aşkarlanıb. Faktla bağlı araşdırma aparılır. Balakəndə də qanunsuz saxlanılan oldu silah sursat aşkarlanıb. Rayon polisinin həyata keçirdiyi əməliyyat zamanı gərəkli kəndi ərazisində 2 Kalaşnikov markalı avtomat, həmin silahlara məxsus 2 sandıqça və 57 ədəd patron aşkarlanaraq götürülüb. Eləcə də rayon sakinləri Mahir Ağcayev, Salim Umrayev və Ramiz Ömərovdan qanunsuz saxladıqları nömrəsi silinmiş 3 ədəd İJ markalı ov tüfəngi müsadirə olunub. Neftçalada da bu istiqamətdə aparılan əməliyyat axtarış tədbirləri nəticəsində 12 nəfər rayon sakinindən sənədləri olmayan müxtəlif marka və kalibrli ov tüfəngləri götürülüb. Araşdırmalar davam etdirilir. Növbəti xəbərimizdə Neftçalada rayon polis şöbəsinin narkotiklərlə mübarizə qrupunun əməkdaşlarının keçirdikləri əməliyyat tədbiri nəticəsində isə Biləsuar rayon sakini əvvəllər məhkum olunan Kənan Mayılzadə saxlanılıb. Onun əlində olan torbadan ümumi çəkisi 4 kilogramdan artıq olan marixuana, heroin və metamfetamin aşkar edilərək götürülüb. Araşdırmalar zamanı məlum olub ki, Kənan Mayılzadə sosial şəbəkə vasitəsilə tanış olduğu Əli adlı İranlı narkotacirin bank hesabına 3000 manat pul göndərib.
göndərib. Narkotacir isə ona Neftçala rayonunun Həsənabad kəndi ərazisində gizlədilən narkotik vasitələrin yerini bildirib. Kənan Mayılzadə narkotik vasitələri təyin olunan yerdən götürüb, gedən zaman polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı Neftçala rayon polis şöbəsində cinayət işi başlanılıb. Bol məhsul yaxşı suvarılan sahələrdən əldə edilir. Masallıda əkin sahələrinin vaxtında suvarılması eləcə də su itkisinin qarşısını almaq üçün tədbirlər görülür. Tikinti quraşdırma işlərinə əsas su mənbəyi olan Viləşçay su anbarından başlanılıb. 43 il əvvəl inşa edilən və 46 milyon kubmetr tutumu olan anbarda son illər sızmalar olduğundan suyun bəzi ərazilərə çatdırılmasında çətinliklər yaranırdı. Bu problem aradan qaldırılır. Suvarma mövsümü başa çatdıqdan sonra sağ sahil beton kanalda əsaslı təmir işlərinə başlanılıb. Aparılan təmir işləri ümumilikdə 4500 hektar rayon ərazisində mövcud olan əkin sahələrinin suvarılma imkanlarını suyun sahələrə vaxtında və itkisiz çatdırılmasını təmin edəcək. Sağ sahil magistral beton kanalda beton üzlənmə işləri aparılır. Bu kanalın ümumi uzunluğu 8 kilometrdir, su aparma qabiliyyəti 9 metr kub saniyədir. Hal-hazırda bu gördüyünüz ərazi kanalın 100 metr məsafəsi beton üzlənmə işləri aparılır. Bundan başqa... Uzunluğu 1 kilometr olan qapalı suvarma şəbəkəsində də cari təmir işləri aparılır. Belə ki, köhnə istismar müddətini başa vurmuş dəmir beton borular yeniləri ilə belə bu cür polietilen borularla əvəz olunur. İstismar müddətini bitirdiyinə görə biz onları yeni polietilen borularla 500 diametr olan borularla, polietilen borularla əvəz edilmişik. Deməli, həmin borularla biz əkinçilərə suyu çatdıra bilmirdik. Su təzyiqlə veriləndə o suyu buraxırdı. Ona görə də biz o boruları yeni polietilen borularla dəyişirik. Boruların yenilənməsindən sonra rayonun Qızılağac, Yeddoymaq, Kalinovqa, Xılqqəyə, Çöl, Şıxlar və Müsəküçə kəndlərindəki əkin sahələrinin suvarma suyu ilə təminatı yaxşılaşacaq. Biz bu kənd sakiniyik. Burada bizim əkinəcəyimiz çəltikdi, taxıldı və malqarı ilə məşğulu, bu təsərrüfatlarla məşğulu. Köhnə boruları çıxardıb, yeni borularla, təzə borularla əvəz edir su təsərrüfatında. Bu kəndin yaxşılaşmasından ötəri ki, bizi su ilə təmin edəsinlər. Su itkisinin qarşısını almaq, həmçinin suyun ən ucqar əraziyə vaxtında çatdırılmasını təmin etmək üçün kanallar lildən də təmizlənir. Bundan əlavə Viləşçay, Taxtaçay, Alvadıçay və Tatyançayın məcrası dərinləşdirilir. Təkləçay və Yazqıraq çaylarının isə sahilləri bərk edilir. Pərvanə Nəhmədqızı, Rövşən Məmmədov, Əntiqə Fərəcova, ASTV Xəbər. Dövlət Məşğulluq Agentliyinin vakansiya bankında 47 min aktiv vakansiya var. Buna baxmayaraq, işə götürənlərin tələblərinə uyğun ixtisaslı kadrların tapılmasında çətinliklər də yaşanır. Bu faktlar Mingəçevirdə ümumili lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan əmək yarmarkası və məzun forumunda səsləndirilib. Forumda çıxış edənlər məzunların məşğulluğunun təmin edilməsində əmək yarmarkalarının və karyera sərgilərinin əhəmiyyətindən danışıb, əmək bazarına girişin təhsillə mümkün olduğuna diqqət çəkiblər. Tədbir çərçivəsində keçirilən yarmarkada işsiz və iş axtaran şəxslərə 19 müəssisə tərəfindən 160 vakansiya təqdim edilib. Qeyd edək ki, əmək yarmarkası və məzun forumu Dövlət Məşğulluq Agentliyi və Mingəçevir Dövlət Universitetinin birgə təşkilatçılığı ilə keçirilib. Hər il təxminən 100-ə yaxın əmək yarmarkası keçiririk. Xüsusilə bölgələrə üstünlük veririk. Bizim burada məqsədimiz işə götürənlər üçün düzgün işçiləri, düzgün işsizləri, düzgün iş axtaranları cəlb eləməkdir ki, onların belə deyək də, həmin iş yerlərinə təmin olması məsələsi təmin olunsun.
Göyçayda Heydər Əliyev və Şanlı Zəfər Tariximiz adlı işgüzar konferans keçirilib. Heydər Əliyevli çərçivəsində Baş Prokurorluğun təşkil etdiyi tədbirdə bildirilib ki, Ali Baş Komandan İlham Əliyevin qətiyyəti igid oğullarımızın qəhrəmanlığı sayəsində vətən müharibəsində zəfər qazandıq. O da qeyd olunub ki, bu zəfər Ulu Öndər Heydər Əliyevin siyasətinin böyük təntənəsi idi. Konfransda həmçinin Heydər Əliyevin gənclər siyasəti, ordu quruculuğu, xilaskarlıq missiyası və zəngin dövlətçilik irsi ilə bağlı çıxışlar olub. Daha sonra dövlət qurumları ilə qeyri hökumət təşkilatları və bölgə mediası arasında operativ və səmərəli əməkdaşlığın qurulması məqsədi ilə fikir mübadiləsi aparılıb. Bakı Media Mərkəzinin hazırladığı İlham sənədli filmi nümayiş olunub. Konferans zamanı Ulu Öndər Heydər Əliyevin çox zəngin və çox şahəli fəaliyyəti ilə bərabər Azərbaycan Respublikasının dövlətinin qurulmasında müstəsna rolu barədə çıxışlar edildi, müzakirələr aparıldı. Qeyd etmək istəyirəm ki, Baş Prokurorluğu tərəfindən təşkil olunan bu kimi tədbirlər gələcəkdə də davam etdiriləcək. Naxçıvan Muxtar Respublikasının Mərkəzi İcra Hakimiyyəti orqanlarının rəhbər vəzifəli dövlət qulluqçuları üçün səyyar təlim keçirilib. Dövlət İdarəçiliyi Akademiyasının təşkil etdiyi seminarda rektor Urxan Ələkbərov, Prezident İlham Əliyevin innovativ idarəçilik texnologiyaları və Azərbaycanın siyasi, iqtisadi, hərbi uğurları mövzusunda interaktiv təqdimatla çıxış edib. Təqdimatda ümumili lider Heydər Əliyevin müəyyənləşdirdiyi və Prezident İlham Əliyevin uğurla davam etdirdiyi inkişaf strategiyası sayəsində Azərbaycanın qazandığı nailiyyətlərə diqqət çəkib, yeni dövlət idarəçiliyi texnologiyalarının Azərbaycanın davamlı inklüziv inkişaf naminə resurslardan səmərəli istifadə sahəsində regional və qlobal liderə çevrilməsinə gətirib çıxardığı xüsusi vurğulanıb. Təlimdə Azərbaycan Respublikasında ölkə prezidenti tərəfindən ilk dəfə tədbiq etdiyi yeni dövlət idarəçilik texnologiyaları və onun nəticəsində Azərbaycanın dünya liderləri səviyyəsinə qaldırılmasının mexanizmləri müzakirə olunub. Ölkə prezidenti İlham Əliyev 21 fevral 2023-cü ildə Azərbaycan 2030 məqsədləri formalaşdıranda 5 məqsəd var. Burada yaşıl energetika xüsusi keçir və Naxçıvanın şübhəsiz ki, perspektivləri çox yüksəkdir. Sonuncu sujetimiz Qazax rayonundakı məşhur Göyəzən dağı haqqındadır. Göyəzən, Səməd Vurğunun Yadıma düşdü şeirindəki misralarla daha da tanınıb. Bugünə kimi haqqında müxtəlif rəvayətlər danışılır. Aparılan tədqiqatların nəticəsində əsaslanaraq haqqında bəzi məlumatları əldə etmək mümkün olub. Baxın, Göyəzənin gözəlliyini görün, haqqında bilgilərinizi də artsın. Qazağın simvoludur Göyəzən. Xalq şairi Səməd Vurğun onu çox böyük dağ kimi təsvir edib. Göylərə baş çəkir Göyəzən dağı yazıb. Dağın adındakı göy də görünür səma ilə bağlıdır. Amma əslində Göyəzən elə də hündür deyil, amma yerin dərinliyindən vulkan kimi püskürüb göylərə ucalıb. Heç bir dağa söykənməyən bu əzəmətli vulkanik mənşəli Göyəzən dağının hündürlüyü dəniz səviyyəsindən 850 metrdən çoxdur. Vulkanik sütunun hündürlüyü isə əvvəllər 500 metrə yaxın olsa da, zaman keçdikcə təbii aşınmalar nəticəsində sütunun hündürlüyü 250 metr olmuşdur. 2021-ci ildə Göyəzən dağında və ətrafında aparılan arxeoloji qazıntılar onun bəzi sirlərini açıb. Məlum olub ki, qalanın bürclərinin diametri 6, mövcud hissələrinin hündürlüyü isə 4 metrdir. Şimal qərb tərəfə uzanan divarın uzunluğu 111, qalanın dağa sökəndiyi arxa hissəsinin uzunluğu isə 99 metrdir. Uzun müddət heç vaxt burada qazıntı aparılmamışdı. Lakin 2021-ci ildə burada arxeoloji qazıntının aparılması çox böyük nailiyyətdir. Mən arzu edirəm ki, bu davamlı olsun, qalanın içərisində aparılsın, ətrafında aparılsın. Hətta imkan olsa belə mağara çox hündürdür, yüksəlikdədir. Əgər imkan olsa belə orada da aparılsa çox əhəmiyyətli olardı. Ərazidəki 12 torpaq qəbirlər də tədqiq olunmaqla qədim dəfn ənənəsi öyrənilib. 10 skeletdə əllərin sinə üzərində çiyinlərə doğru çarpaz qoyulması, tabutun əlamətlərinin olmaması Qafqaz Albaniyasının orta əsrlər dəfn ənənəsinə uyğundur. Eləcə də məlum olub ki, ərazidə böyük nekropol var.
alimler tərəfindən aparılmış tədqiqatlar nəticəsində üzərində xaç və ornamentlər həkk olunmuş məzar daşı Qafqaz Albaniyası dövrünə aiddir. Xaçın qollarındakı üçləçək isə Humay ilahəsinə aid olan Oğuz türklərinə mənsubdur. Məzar daşı 4-7-ci əsrlərə aid edilir. Qazıntılar zamanı müəyyən edilib ki, qalanın bürcülərinin ətrafları da tikintidə istifadə olunan səthi cilalanmamış qaya parçaları ilə doldurulub. Qaya parçaları arasında həm də orta əsrlərə xas olan şirli və şirsiz keramika fragmentləri də aşkar edilib. Bütün bu tədqiqatların yekununda nəticəyə gəlinmişdir ki, Qorğun Göyəzən filialı ərazisi qədim insan məskənidir. Burada tarixin bütün dövrlərinə aid yaşayış olmuşdur. Bəli, Göyəzən dağı və ətrafı arxeoloji turizm həvəskarları üçün maraqlı məkandır. Hazırda da Avey Dövlət Tarix Mədəniyyət Qoruğunun Göyəzən filialı qoruq ərazisinə müntəzəm olaraq turlar təşkil edir. Burada çox gözəl tarix məlumatları öyrəndim və eyni şəkildə öz gözlərimizlə daha yaxından tanış olduq. Yedi Bürc qalasından tanış olduq, Göyəzən dağını gördü, istehkamları gördü. Özüm bura gəldiyimə görə çox xoş təəssüratlar yarandı məndə. Hər birinizin yolu qazağa düşəndə mütləq Göyəzənə də baş çəkin. Görəcəksiniz ki, başı göylərə çatmasa da əzəmətli və gözəldir. Al-Məmməd Nəbiyev, Elmar Qasımov, Nuray Mustafa, ASTV Xəbər. Sonda hava proqnozu ilə tanış olaq. Sabah rayonlarda bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Sinoptiklər xəbər verir ki, yağıntı ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacaq, şimşək çaxacaq, yüksək dağlıq ərazilərdə qar yağacaq. Axşam yağıntılar tədricən kəsiləcək, gecə və səhər bəzi rayonlarda duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 8-13, gündüz 18-23 dərəcə isti, dağlıq ərazilərdə gecə 4-8, gündüz isə 10-15 dərəcə isti olacaq. Belə hörmətli tamaşaçılar, region xəbərlərinə çatdıracağımız məlumatlar bu qədər. Salamat qalın.